Moskvada Prado Expo 2018 Beynəlxalq Ərzaq Sərgisi başlayıb. Fevralın 9-una da devam edəcək sərgidə Azərbaycan Made in Azərbaycan stendi ilə təmsil olunmaqla yanaşı, həm də sərginin baş sponsoru kimi çıxış edir. Ətraflı Rusiya təmsilçimiz Zakir Musayevin video materialında. Prado Expo 2018 Beynəlxalq Ərzaq Sərgisində bu dəfə dünyanın 65 ölkəsindən 2000-dən çox şirkətin məhsulları nümayiş olunur. Sərgi zamanı ziyarətçilərə qeydiyyat zonasında sərginin baş sponsor ölkəsi Azərbaycan haqqında məlumat verilir. Ölkəmiz sərgidə ilk dəfə Made in Azərbaycan milli stendini təqdim edir. Azərbaycana aid pavilyonda ölkəmizdə istehsal edilən həmçinin özünün keyfiyyəti və rəqabət qabiliyyətliyi ilə seçilən meyvə şirələri, müxtəlif növ şəraplar, təbii mineral sular, qənnadı məmulatları, çay və s. məhsullar vahid ölkə stendində Prod Expo 2018 Beynəlxalq Ərzaq Sərgisinin ziyarətçilərinə təqdim edilir. Sərgi çərçivəsində Expo Baku 2025-in təbliğat materialları, kataloqları və video çarxları da nümayiş etdirilir. Rusiyanın ən böyük sərgisində Azərbaycan məhz baş sponsor olaraq ölkə kimi çıxış edir. Bu sərgi təşkilatçıları tərəfindən də vurğulanmışdır. Açılışda təşəkkür bildirilmişdir bundan bağlı. Vahid ölkə stendimizdə biz 27 əsas ixracatçı, istehsalçı ixracatçılarımızla təmsil olunuruq. Made in Azərbaycan logosu ilk dəfə məhz bu vahid ölkə stendində istehlakçılar üçün təqdim olunur. Bu sərgidə bizim ilk dəfə vahid ölkə stendi ilə iştirakimiz çox vacib bir hadisədir. Səfirlik və ticarət nümayəndəliyi olaraq sərginin təşkilində bilavasitə iştirakimiz Cənab Prezident tərəfindən yaradılan Ticarət Nümayəndəliklər İnstitutunun tam şəkildə praktik nəticələrini ortaya qoyur. Elə ki, Rusiyada fəaliyyət göstərən çoxsaylı distributor şirkətlərin cəlb etmişik. Eyni zamanda şəbəkə marketlərində nümayəndələrini sərgiyə dəvət olunub. Sərgidə Azersun Holding'in Azərçay markası da uğurla təmsil olunaraq özünə məxsus təqdimat stendi yaratmışdı. Azərçay sərgi iştirakçıları tərəfindən sevilməklə yanaşı böyük maraqla qarşılandı. Qeyd etməliyik ki, Azərçay Rusiya ilə yanaşı dünyanın bir çox ölkələrində ölkəmizi və Made in Azərbaycan brendini uğurla təmsil edir. Prodexpo 2018 Beynəlxalq Ərzaq Sərgisinin iştirakçıları da Made in Azərbaycan brendi ilə təqdim olunan Azərbaycan məhsullarının dadından danışdılar. Qeyd olundu ki, Azərbaycan məhsulları Rusiya bazarında kifayət qədər tanınır və onlara böyük tələbat var. Çox maraqlı dadı var. Çox bəyəndim Azərbaycan şokoladını. Bu kimi şokoladların oxşarı var, lakin bu fərqli bir dada malikdir və mənim xoşuma gəldi. Burada şokoladın keyfiyyəti hiss olunur. Dadlı və yaxşı məhsuldur. Təbii şirəyə oxşuyur. Dadına baxdım, çox bəyəndim. Mən nar şirəsindən başqa, məsələn, feyxua şirəsinin də dadına baxmışam. Milli məhsullarınızın çox gözəl dadı var. Azərbaycandan gətirilən tərəvəz məhsullarını çox bəyənirəm. Keyfiyyətli və ləzzətli olur. Mən özüm Bakıda, Qubada olmuşam. Biz ümumiyyətlə Azərbaycan məhsulları ilə tanışıq. Ən çox və daha yaxşı tanıdıqlarım sizin çaylarınız və meyvə şirələrinizdir. Şübhəsiz keyfiyyətinə söz ola bilməz. Həm də keyfiyyəti qiymətlə uyğundur. Mənim çox xoşuma gəldi. Bir çox nar şirəsinin dadına baxmışam. İndi içdiyim Azərbaycan istehsalı olan nar şirəsinin məxsusi tamı var. Bununla belə yüksək keyfiyyəti hiss olunur. Yüngül və dadlı şirədir. Qeyd edək ki, Prod Expo 2018 Beynəlxalq Ərzaq Sərgisi regionun qida sənayesi üzrə mühüm və əhəmiyyətli tədbirlərindən biri hesab olunur. Ərzaq Sərgisinin rəsmi internet saytında habelə sərgi ziyarətçilərinə təqdim olunan kataloqlarda, bannerlərdə Azərbaycan barədə məlumatlar yerləşdirilib. Bundan başqa sərginin keçirildiyi zallarda yerləşən bütün monitorlarda Made in Azərbaycan brendinin reklam çarxları nümayiş olunur. Zakir Musayev, Səfər Səfərov, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.